Gedəbəyə dolu düşüb. Dolu güclü yağışdan sonra rayonun Maarif, Slavyanka və bir neçə digər kəndində müşahidə olunub. Slavyanka kəndini yağıntılardan sonra sel basıb. Hidrometeoroloji proqnozlar bürosunun direktoru Gülşad Məmmədova bölgələrdə yağıntılı hava şəraitinin iyun ayının 3-də və 4-də də davam edəcəyini bildirib. Əsasən gündüz saatlarında bəzi yerlərdə yağıntılı hava şəraiti müşahidə olacaq. Əsasən Qazax, Gəncə, Balakən, Şəki, Dağlıq Şirvan zonasının bəzi ərazilərində yağıntıların intensivləşəcəyi ehtimal olunur. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimal var. Bakı və Abşeron yarımadasında isə istirahət günlərində hava şəraiti yağmursuz keçəcək, mülayim cənub küləyi əsəcək, havanın temperaturu günorta saatlarında 28-31 dərəcəyə dək isti olacaq.